Bazar günü səhər saatlarında Rostov 1-ci İstintaq Təcridxanasının kameralarından birində saxlanılan 6 təqsirləndirilən şəxs İstintaq Təcridxanasının 2 əməkdaşını girov götürüb. Əməliyyat müvəkkili və nəzarətçi ələ keçirilib. RTV TASA istinadən xəbər verir ki, hüquq mühafizə orqanlarından verilən məlumata görə məhbuslar əməkdaşlarından birinin əlinə qandal vurub. Onların arasında Rusiyada qadağan olunmuş IŞİD beynəlxalq terror təşkilatının tərəfdarları olan terror cinayətlərində iştirak edən şəxslər də var. Hüquq mühafizə orqanları bildiriblər ki, məhbuslar nəqliyyat tələb edib. Məlumata görə, məhbuslar müxtəlif kameralarda saxlanılsa da, onlar arasında əlaqə olub. Girov götürülməsinə bir neçə ay hazırlıq gedibmiş. Rusiya Federal Penitensiyar Xidmətinin Rostov vilayəti üzrə rəhbəri, o cümlədən hüquq mühafizə orqanlarının və prokurorluğun nümayəndələri hadisə yerinə gediblər. Rusiya Federal Penitensiyar Xidmətinin məlumatına görə, əməkdaşları girov götürən şəxslər məhv edilib. Hücum təxminən 3 dəqiqə davam edib. Rostov İstintaq Təcridxanasının girovluqdan azad edilən əməkdaşları xəsarət almayıblar.